Salam, Əzəm vətənlər, dəyərli azərbaycanlılar, hər biriniz xoş gördük. Sağ olun, bəyənin, paylaşın. Deməli, bu günləri bir video ilə rastlaşdım. İstəyirəm o videoya öz fikrimi bildirim. Həm də ki, bu videonu çəkən, o cümlədən bu videonu yayan şəxslərin məsuliyyətə cəlb edilməsi vacibdir. Yoxsa Azərbaycanda hər kəs öz beyninə görə, öz kafasına görə qanunlar tərtib eləyib, yazılmamış qanunlar. Kim beynində cəmiyyəti necə görmək istəyirsə, o cür da cəmiyyətə, xüsusən də cəmiyyətə ümumiyyətlə aidiyyatı olmayan, yəni hansısa ölkədən turist kimi ölkəmizə səfər eləyib və şəhərin gəzməli, görməli yerlərini gəzir. Bu zaman hansısa beyni çürük adamlar əlində bir telefon ortalığa çıxır və polis sayağı, Vilayət Eyvazov sayağı vətəndaşları və yaxud da ki, əcnəbləri zorla konkret olaraq demək saxlayırlar, hədə qorxu gəlirlər, videoya çəkərək üzr istədirlər. Bilirsiniz ki, belə bir üslub xüsusən Vilayət Eyvazovun şəxsən əmri ilə polis tərəfindən gerçəkləşdirilib dəfələrcə, hansız ki, bu insan haqlarına ziddi, insan ləyaqətinin açıq-aşkar təhqir olunmasıdır və Vilayət Eyvazovdan bu adəti, ənənəni götürən Azərbaycanda dırnaqarası demək qoçular, lotular şəhərdə öz beyninə, öz kafasına görə qanunlar tərtib eləyir. Ölkə vətəndaşlarına və yaxud turistlərə, əcnəblərə qarşı bu üsuldan istifadə eləyir və bu videonu demək jurnalistlər, dırnaqarası, ləyaqətsiz jurnalistlər öz kanallarında, sosial şəbəkələrdə paylaşmağa başlayırlar. Çox maraqlıdır ki, bu videonu paylaşan hal-hazırda deputatlığa namizəddir. Birazdan hər bir haqqında dəqiqliyinə məlumatı öyrənəcəksiniz. Demək, ilk videoya baxaq. Qanun qabağında bax bunlar öpüş-öpüşə, min oyundan çıxa-çıxa bunlar, bax bu şərəfsizlər. İndi gəlmişik, bax Şəhidlər Xiyabanında. Diqqət edin, burada deməli bir nəfər videonu çəkir. Bir nəfər videonu təhqir eləyə çəkir. Digəri isə o iki turistə qarşı, deyəsən, Rus vətəndaşlarıdır. Onlardan tələb eləyir ki, onlar üzr istəməlidirlər. Güya ki, Şəhidlər Xiyabanında bu adamlar öpüşə-öpüşə gəliblər. Birincisi, videodan da göründüyü kimi, Rus vətəndaşlarıdır. bura, Çəkmə. yəni, deməli, Bak bunlar öpüşür. Bak yabandı. Tarafsızlar. Şimdi gelmişik bak Şehitler Xiyabanı. Diqqət edin. Şəhidlər Xiyabanı tamamən o tərəfdədir. Hələ o pilləkənləri qalxmalısan və demək bilirsiniz ki, o Şəhidlər Xiyabanında bizim şəhidlərimiz yatır. Tamamən uzaqdır. Bu gördüyünüz yer oradan hardasa bir 100 metr, 150 metr uzaqlıqdadır. Yolun qırağıdır. İndi kimsə otelinə gedir, yoluna gedən yerdə turisti öz arvadı ilədir və ya öz demək rəfiqəsi ilədir Azərbaycana gəlib və yolda gedəndə bir-birini öpüb. Bunun birincisi hər hansısa bir Azərbaycanlıya aidiyyatı yoxdur. Yəni, hər hansısa bir qanunda, Azərbaycan Respublikasının qanunda belə bir şey yazılmayıb ki, kimsə yolda gedərkən öz sevgilisini və yaxud da ki, həyat yoldaşını və ya kiminsə öpə bilməz. Yəni, bu bir. İkincisi, bunu vətəndaşlar mühakimə eləməməlidir.
Vətəndaşın işi, əgər hardasa bir əxlaqsızlıq varsa, onunla bağlı polisə müraciət edib, qanunu həmin adamların məsuliyyətə cəlb edilməsini tələb etməkdir. Vətəndaşın vəzifə borcu bundan ibarətdir. Yoxsa vətəndaş öz başına konkret olaraq həmin bu iki şəxsi, Azərbaycan vətəndaşı olmayan, ümumiyyətlə Şəhidlər Xiyabanı hardadır, oranı görməyən, bilməyən, oraya heç yaxınlaşmayan adamları sən yolda tut ginə, videoya çək, onları üzr istətdir, Vilayət Eyvazov sayağı və sonra da denən ki, biz şəhidlərimizi güya qoruyuruq. Birincisi, şəhidlərin qəbirlərini, həmin ərazini dövlət tərəfindən orada mühafizə postu yaradılmalıdır. Orada mühafizə postu qoyulmalıdır ki, bizim düşmənlərimiz var, ola bilər ki, kiməsə para pul versinlər və o qəbirlərə qarşı Azərbaycanda, Bakıda gecə saatlarında və ya müəyyən saatlarda vandallıq edilə bilər qəbirlərə qarşı. Polis oranı mühafizə etməli. Açıq-aşkar bizim ölkəmizin, xalqımızın düşmənləri var. Bunu bilməyə xüsusi demək zəka lazım deyil. İkincisi, bir daha deyirəm, bununla bağlı məşğul olan hüquq mühafizə orqanları var. Bu, vətəndaşların işi deyil ki, kimsə yolda tutsunlar, özlərinə boy vermək üçün, reklam etmək üçün özlərini videoya çəksinlər, həmin adamları təhqir etsinlər, üzr istətsinlər və bu videonu demək, sosial şəbəkələrdə paylaşsınlar. Bu, konkret olaraq, insanın ləyaqətinin alçaldılmasıdır, böyük bir cinayətdir. Bu iki şəxs cinayət məsuliyyətinə cəlb olunmalıdır, tapılmalıdır və xüsusən də demək, bu jurnalist adı nə idi bunun? Nuranə Axundova. Bir dəqiqə bunun demək, Nuranə Tofiq qızı Axundova. Axundova Nuranə Tofiq qızı 50 saylı Abşeron 3-cü seçki dairəsindən deputatlığa qeydə alınmış namizəd. Açı, ay Azərbaycanlılar. Deputatlığa qeydə alınmış namizəd, bax bu gördüyünüz bu qız, bu Space TV-nin jurnalisti bilə-bilə ki, bu cür hadisələr, yəni bu cür videolar birbaşa qanuna ziddir. Bu videonun paylaşılmasında TikTok'da hal-hazırda mənim qarşımdadır. Sizə indi bir dəqiqə göstərəcəm. TikTok'da o cümlədən Facebook'da bu videonu yayır və bunun adını Şəhidlər Xiyabanı qoyur, biabırçılıq qoyur, insanları demək, bu adamları göstərməklə insanları, Azərbaycan xalqını, bəlkə də hansısa Qarabağ qazisini və ya şəhid ailələrindən kiminsə psixoloji problemi ola bilər və bu iki nəfəri göstərir, bütün insanları onların üzərinə qaldırır. İndi sizdən sual edirəm, Vilayət Eyvazov və İlham Əliyev, siz bir tərəfdən turistləri Azərbaycana dəvət edirsiniz. Digər tərəfdən sizin borcunuzdur ki, Vilayət Eyvazovun borcudur ki, bu turistlərin təhlükəsizliyini təmin etsin. Siz açıq-aşkar sizi dəstəkləyən deputatlığa namizəd kimi qeyd etdiyiniz Nuranə Axundova həmin iki nəfər əcnəbi demək vətəndaşa qarşı, daha doğrusu əcnəbiyə qarşı qızışdırma kampaniyası aparır. Sabah onları Bakının hər hansısa bir bölgəsində tutdular, öldürdülər. O zaman kim məsuliyyət daşıyacaq? Nuranə Axundova, Vilayət Eyvazov, İlham Əliyev, yoxsa başqası? Bu adamlar ölkənizə gəlib, birincisi hər yerdə turistlər üçün məlumat xarakterli, demək, plakatlar yapışdırın. Turistlər gələndə hara girmək olar, hara girmək olmaz. Siz Şəhidlər Xiyabanını eləmsiz,
turistik yer. Yəni kim istəyir ora gəzmək üçün gedir, kim əl-ələ tutuşur gedir, kim qol-qola gedir. Buranı bir qapalıyın, bağlayın. Oranı bir xüsusilik vakat qoyun. İnsanların davranış qaydalarını orada yazın ki, bu ərazidə bu şey olar, bu şey olmaz. Dünyadan bizə gələn demək xarici vətəndaşlar bilə bilməz ki, sizin mentalitetiniz nədir. Onlar öz ölkələrində heykəlin qabağında da öpüşürlər, geri gələndə qəbirstanlıqda da bir-birini öpürlər, geri gələndə onlar üçün demək nümunə ola biləcək, onlar üçün müqəddəs ola biləcək kilsədə də öpüşürlər. Yəni bu qeyri-adi bir şey, əxlaqsızlıq deyil, qeyri-adi bir şey deyil. İndi Azərbaycanda bir daha deyirəm, ölkədə qanun yoxdur. Kim istəyirsə lotluq atır, özü üçün əlinə bir dənə telefon alıb, biraz gedib o idman zallarında məşq eləyib, orasını burasını şişirdi və özündən zəif kimi görürlərsə əllərinə telefon alırlar, hücum edirlər, o adamları əzişdirib videoya çəkirlər. Eyni işi də Vilayət Eyvazovun bu quldur dəstəsi eləyib. Mən düşünürəm ki, bu cür videoların paylaşılması elə birinci propagandanın başında dayanan Vilayət Eyvazovdur və onun polis idarələridir, polis demək Daxili İşlər Naziriyidir. Bundan bağlı, bu qadınla bağlı Nurani Axındova cəzalandırılmalıdır. Space TV-nin jurnalistidir. Bu qovulmalıdır oradan əxlaqsız hərəkətinə görə. Sizə göstərirəm sübut olaraq da. Demək bunun paylaşdığı videoları sizə göstərəcəm indi hal-hazırda. Bu adam cəzalandırılmalıdır, belə şey ola bilməz. Azərbaycan bununla hara gedir? Mən başa düşə bilmirəm. Bundan hara gedirsiniz siz, ay Azərbaycanlılar? Baxın, demək, həmin bu Nurani jurnalist, Space TV-nin jurnalisti Nurani Axundovanın Solo Star yarışması deyilən bir TikTok-da səhifə açıb, orada mayın 24-ü, 5-ci ayın 24-ü bu videonu paylaşıb, deməli, bu videonu paylaşıb, hardasa buna 1299 komment gəlib, 14.000, 15.000-ə yaxın adam like vurubdu və milyonlarla bunun baxışı olub. Bu qız 100% cəzalandırılmalıdır. Çünki bu xalqı qızışdırıb 2 nəfər turistin üzərinə. Yəni bu adamları Azərbaycanda öldürə də bilərlər. Bilmirəm, mayda paylaşılıb. Bəlkə də bunları tutublar, döyüblər, işgəncə veriblər. Bu turistlərin aqibəti ilə bağlı heç bir məlumatım yoxdur. Demək, TikTok səhifəsində Solo Star TV yarışma Nurani Axundovanın burada şəkli var. Burada paylaşıb bu videonu 541 min baxışı var. Həmin bu videonun 541 min baxışı var. Bir də paylaşıb bunu Qarabağ Azərbaycandır deyilən Facebook-da səhifədə. Burada da 974 koment var. Burada da yenə 256 min baxış var. 2900 koment var. Yəni burada da yenə də bu səhifədə Qarabağ Azərbaycandır. Hə, burada da bax görün. Demək, bu qadın Azərbaycan Respublikası Milli Məclisinə seçkilər 2024 Axundova Nurani Tofiq qızı 50 saylı Abşeron demək deputatlığa namizəddir. Bu səhifə də bunundur. Buradan mən sizə göstərə bilərəm. Həmin bu qızdır, əlində Space TV-nin demək mikrofonu, Space TV-nin jurnalistidir. Burada yenə başqa bir şəkli var. 50 saylı seçki dairəsindən, Abşeron 3-cü seçki dairəsindən deputatlığa namizədliyi bu əxlaqsızın qəbul edilib. Ay Azərbaycanlılar, belə olmaz. Belə
vətənpərvərlik olmaz, belə belə deyək, lotuluq olmaz. O iki dənə o gədə, ikisi də cəzalandırılmalıdır. Bu, Nurani Axundova da jurnalistikdən vəsiqəsi alınmalıdır, iti qovulan kimi qovulmalıdır. Əks təqdirdə mən bu videonu bir daha deyirəm, ingilis dilində tərcümə eləyəcəm və ingilis dilində yayacam, Twitterə qoyacam ki, ey dünyadan Azərbaycana gəlmək istəyən turistlər, əcnəbilər, sizi Azərbaycanda bu cür demək, üzr istətmə vilayət sayağı videolar gözləyir. Bəlkə də o iki nəfər elə demək, vilayət Eyvazovun polisləridir, nə olsun ki, mülkü formadadır. Açıq aşkar, burada lotuluq eləyirlər. Bir daha deyirəm, burada diqqətlə baxın. Bunlar Rus vətəndaşlarıdır. Çəkil qırağa kişi, qırağa çəkil. Sənə deyirəm, qırağa çəkil. Sənə deyirəm, qırağa çəkil. Dişət olma. Bunlar Rus vətəndaşlarıdır. Bunlar Şəhidlər xiyabanının qabağında. Bax bunlar öpüş-öpüşə, min oyundan çıxa-çıxa bunlar. Bax bu şərəfsizlər. İndi gəlmişik, bax Şəhidlər xiyabanının... Yəni, gördüyünüz kimi Şəhidlər xiyabanı tamam başqa ərazidədir. Oranın, ora yol qırağıdır, Şəhidlər xiyabanına heç bir aidiyyatı yoxdur. O səsi ki, çıxır, lotu-lotu danışır, insanları təhqir eləyir, qadını, kişini, sonra da üzr istədir, ha, baxın indi. Bura Şəhidlər xiyabandır. Мы просим прощения, что мы это сделали, и мы больше так не хотели так поступить. Нам очень жаль, что мы не хотели никого обидеть. Нам очень правда жаль, что мы... Dikkat edin. Yani gələn turistə, əcnəbiyə, Azərbaycan vətəndaşı olmayan, ümumiyyətlə laf Azərbaycan vətəndaşı olsun. Sən kimsən, nə ixtiyarın var sən? Yolun qırağında adamı tutursan ki, qızla... Qadınla gedən yerdə kişini tutursan, iki nəfər videoya çəkirsiniz. Kimsiniz siz? Sizin nə haqqınız var? Siz qanunsuz, siz konstitusiyasız, siz kimsiniz? Niyə bu hərəkətləri eləyirsiniz? Niyə bu cındırlıqları, yəni belə lazımsız qoçuluğu, lotuluğu bizi biabır etməklə, bizim belə deyək, tamamən dünyada məhv etməklə məşğulsunuz? Niyə bu addımları atırsınız? Mən başa düşə bilmirəm sizi. Sizin belə kişiliyiniz var, belə namusunuz var. Ölkəni quldur rejimi talan eləyir. Buyurun, canınız çıxsın, quldur rejimdən haqqımızı tələb eləyin. Haqqınızı tələb eləyin, onda deyim, sizin kişiliyiniz var. Amma mənim sizin kişiliyinizə 100% şübhəm var. Siz nakişisiniz. Hansısa bir qadının yanında, hansısa bir qadını tutub, telefona çəkib üzr istədirsiniz. Siz ən ağır cəzaya məhkum olunması sizin dalınızı dağıtmaq lazımdır. Aparıb sizin o, elə sizin kimisinin aparıb o bandat deyəndə götünü dağıtmaqları haqdır. Çünki sizin kimisinə üz verilsə Azərbaycanda, siz nə kişi qoyarsınız, nə qadın qoyarsınız, nə adam qoyarsınız. İstənilən adamı, lap deyək ki, bu adamlara yaxınlaşdınız, dediniz ki, ay filan kəs, o filan kəs. Bura bizim üçün, belə deyək, xüsusi yerdir, müqəddəs yerdir. Burada öpüşməyin. Gedin evinizdə öpüşün və ya gedin başqa yerdə öpüşün. Amma sən lotu-lotu əlində telefon götür xarici bir turisti videoya çək, qadını, qızı, kişini orada üzr istətdir və bunu da sonra ver Nuranə kimi fahişələrə. Bu da Qarabağ Azərbaycandır səhifəsində paylaşsın. Nə bilim, TikTokda yarışmadır, nədir, nə zibildir səhifəsində paylaşsın. Sonra da geçsin, parlamentdə güya bizə deputat olsun. Bax, belə fahişələr, belə quldurlar cəmiyyəti ilə Azərbaycan xalqı uzağa gedə bilməyəcək. Dünyada biz vəhşiliklə, demək, qanun pozuntuları ilə, quldurluqla məşhurlaşıb özümüz-özümüzü məhv eləyəcək. Dünyada bir dənə ölkə qoymamısınız ki, Azərbaycanla dost olsun. Türkiyə ilə düşmən, Ermənistanla düşmən, Rusiya ilə düşmən, yarısı, nə bilim, Amerika ilə düşmən, Avropa ilə düşmən, bütün dövlətlərlə sizin, demək, bu Azərbaycandakı cəmiyyətinin düşmənçiliyi var. Ölkədə bir dənə siyasət strategiya yoxdur ki, biz bilək görək ki,
Hara bizim real düşmənimizdir, hara bizim düşmənimiz deyil. Bütün dünya ilə artıq yarısı İrancıdır, Türkiyəyə düşmənçilidir, yarısı Türkiyəlidir, İrana düşmənçilidir, yarısı Qərbçidir, Rusiya, yarısı Rusiyaçı, Rusiya tərəfdarıdır, Qərbə düşmənçilidir. Belə ölkə olar, belə millət olar, belə deyək, hakimiyyət olar, belə qanunsuzluq, belə qoçuluq olar. Bu dırnaqarası qoçuluq bizə baş yüksəkliyi gətirməyəcək. Ona görə, əzizim vətənlər, belə biraz özünüzə çəki düzən verin, normal davranın və bu gənclərə deyirəm, əlinizdə bu telefon varsa, telefon zəng etmək üçündür. Telefon insanları alçaldıb videoya çəkmək üçün deyil. Bu nə kriminalitetdə, nə də başqa yerdə qəbul edilən şey deyil. Yəni kimisə sındırırlar, telefona çəkirlər. Şey gördünüz biz. Ha, bu heç yerdə qəbul olunan şey deyil. Nə dində, nə kriminalitetdə, nə bilim qanunda, heç yerdə belə şey yoxdur. Bunu ancaq və ancaq insanlıq düşməni şərəfsiz adamlar eləyir. Nə bir daha deyirəm. Hətta düşmənin olsa belə. Savaşırsan, öldürdün, öldürdün, əsir götürdün. Əsirə sən zülm etməli deyilsən. Əsirə sən videoya çəkib müxtəlif onun qulağını kəsim, burnunu kəsim, harasını kəsim. Bu qəbul edilən şey deyil. Bu insanlığa ziddir. Bu qanunlara ziddir. Bunu başa düşün. Bu cür hərəkətləri atın kənara. Kim neyləyir? Özünü eləyir ki, Rus eləyir, nə bilim, Ukrayna eləyir, Erməni eləyir, obrisi eləyir. Onun sizə aidiyyatı yoxdur. Siz özünüzü düzgün, normal cəmiyyət kimi, insan kimi aparın. Mütləq bunun qarşılığı olacaq. Belə şeylər qəbul edilməzdir. Bir daha deyirəm buradan. Birbaşa İlham Əliyevə deyirəm. Bağçinən sənin dəvət etdiyin turistlərin başına Azərbaycanda Vilayət Eyvazov sayağı nə cür oyun açırlar? Задели чувства местных и не знали просто, что мы больше так не обращаем прощения, что мы это сделали, и мы больше так не хотели так поступать. Старые. Сачма, А, сачин кырагачи. Кырагач сачин. Саат дерем кырагач сачин. А саат дерем кырагач сачин. Мишат олма. Bunlar Rus vətəndaşları. Asvaraçovic. Bunlar Şəhidlər Xiyabanının qabağında. Bax bunlar öpüş-öpüşə, min oyundan çıxa-çıxa bunlar. Bax bu şərəfsizlər. İndi gəlmişik, bax Şəhidlər Xiyabanının. Budur Azərbaycan reallığı, əziz həmvətənlər. Bu şeylər qanuna ziddi, insanlığa ziddi və bu Nurani Axundova Space-dən də qovulmalıdır. Bunun deputatlığa namizədliyi də ləğv olunmalıdır. Olunmasa, bir daha deyirəm, bu videonu köçürtmüşəm. O videonu Twitter-də, ingilis dilində bütün dünyaya paylaşacağım. Bu cür şərəfsizliyi etməyin.